Üs xeyirli, uğurlu olsun. Hər kəsi salamlayıram. Həmməinizin gününüz xeyirli, uğurlu olsun. Bugünkü mövzum taksi şirkətlərinin fəaliyyəti barəsindədir. Azərbaycan da taksi şirkətləri taksinin qiymətlərini çox aşağı səviyyədə eləyiblər, çox həddindən artıq aşağı qiymətlər eləyiblər. Məsələn, ən aşağı Kaskentlən burada ən aşağı bu günkü gündə qiymətlər Bolt-la Uber şirkətindədir. Bu beş şirkətindən bir də botda olan qiymətlər heç bir şirkətdə yoxdur. Yəni bu iki şirkət digər şirkətlərinə və özlərinə arasında rəqabət düzəldirlər deyə e, ortada qalan taksidərlər olur, taksi sürücüləri olur. 5 kilometr, 6 kilometr yol sürürsən 3 manat, 2 manat yazırlar. Hmm. Faiz dərəcələri yüksəkdir. Yəni belə baxıram ki, e, Gündəlik olaraq 25-30 manat avtomobil götürürsənsə, gələcəksə saat 7-dən axşam saat 11-ə qədər taksi işləyəsən. Bugünkü gün qiymətlərin çox aşağı olmağına görə hər kəsin narazılığına səbəb olur. Hə, bayaq məsəl üçün mən bir sifariş götürmüşəm. E, Komskomol dairəsindeyim, stansiya razından sifariş götürmüşəm. Orda da 1 kilometr, 2 kilometr məsafə var. Stansiya razından gəlib müştərini götürmüşəm Neftçilər metrosunun yanına 1 manat 10 qəpiy. Sonra Biləcəri qəsəbəsindən Biləcəri dairəsi var deyənlə bir yola qətəl tərəf. Biləcəri dairəsindən müştəri götürmüşəm, Respublikanski xəstəxanaya 1 manat 60 qəpiy. Belə fikirləşirəm ki, çox taksi şirkətləri bir-birinə rəqib olmasın olsunlar deyə, qiymətləri çox aşağı qiymətə eləyirlər. Məsələn, mən özüm hal-hazırda işlədiyim və sevdiyim şirkətlərdən biri varsa 99.33-dür hədir 1d 91 11dir. Bu iki şirkətin e, belə deyə həm sifarişləri yaxşıdır, həm yüksək e, müştəriləri var, həm qiymət yüksək yazır, yəni yüksək deməkdir də göylə gedir, amma sadəcə olaraq bu iki şirkət həm müştəri baxımından yaxşı müştəriləri var həm ə, pul baxımından yaxşımış demirəm də o birsə şey şirkətlər, yəni pis müştəri, yəni qo baxımdan deyirəm ki, yəni insanı gözlətdirmirlər. Məsələn, əksər şirkətlər var ki, gedib müştərini gözləyirsən, sən gəlsən deyib gəlmişəm, gözün 5 dəqiqədir, çü 3 dəqiqə, 4 dəqiqə, 5 dəqiqə, düzdür, 5 dəqiqə bizi gözləməlik, amma ə, hər müştərini 5 dəqiqə gözləsək gün ərzində biz 100 dəqiqə itirərik. Həmin o 100 dəqiqə ərzində də biz nə qədər qazan itirərik. Ə, amma 9933-dür, 9111-dir. Yəni mən bu şirkətlərlə ən çox vaxt işləyirəm, çox vaxt işləyirəm. Məsəl üçün e, müştəriləri belə deyək də gedirsən ki, o cə hazır vəziyyətdədir ya e, uzaq sifarişləri var, daha çoxdur. Məsəl üçün yaxın məsafələri, məsəl üçün başqa şirkətlər 1-10 yazırsa, bunlar normal 2-60, 2-70 yazır. İstərsən mə düşən müştərilər də 3 manat verir. Ha, i̇ndi ареndə götürüb gündəlik 25 maçı icarə maşınlar sürən insanlar məsəl üçün mən onların əziyyətlərini çox böyük dəyərləndirirəm çünki bu əksəriyyətə ареndə götürənlər Bolt-la Uber-lə işləyirlər. Yəni belə deyək də bonusları, zaddarı çox aşağı səviyyədədir. Düşünəsən ki, bunlar yaxşı bəki bonus verirlər. Mən hər iki o şirkətlərə yazılmışdım. İndi hal-hazırda işləmirəm çünki nə qədər o həmin şirkətlərdə Şəhərdən axşama qədər o işləyirsən, hə, evə gedəndə 20 manat, 25 manat cibində pulun olur, qalır, yəni belə deyək. Hələ məndə şəxsi öz maşdımdır, gör öz maşdım olduğu halda mən nə qədər naraziyəm bu şirkətlərdən. Hə, e, hamını da dəvət eləyirəm ki, e, istəsinlər 9111-lə, 9933-lə, yəni bu iki şirkət çox gözəldir, hə. Şəhərdən qırağa çıxanda Bolt-açın, Uber-açın, 2111-ə sən, hə, 2111-in özü hətta belə deyək də ə e, sifariş baxımından yaxşı sifarişləri çoxdur. Yəni ucuz sifarişləri çoxdur, amma yaxşı sifarişləri çoxdur. Bakı şəhərlərində sifarişləri çoxdur. Mən dəstəkləyirəm məsələn arada bir bunu, bir düz zakazator üstümə Ay, aeroportdan məsələn Buzov-a baxırsan ki, 6-7 manat pul yazıb. Düzdür, azdır, amma normal şəkildə yazır. Sonra e, mənim əsas e, fikirləşdiyim əsas ee gözlədiyim şeylər odur ki, müştərilərə zəng edirənsə müştərilər 10 dəqiqəyə düşməsinlər, 3 dəqiqəyə, 2 dəqiqəyə düşsün. Nə qədər çox düşsələr, onlar o qədər sürücüyə xeyir eləyirlər ki, sizi aparıb ünvanına düşürdürürük, başqa sifarişlər götürürük, başqa qazanc əldə edirik. Sadəcə onlara taksi şirkətlərinin qiyməti çox aşağıdır. Pul gəliri çox aşağıdır. Yəni rahat işləmək olmadı. Yəni 20 dəqiqə işlədirsən, 20 dəqiqə, hə, belə deyək, 1 saat işlədirsən, 1 saatda 10 manat pul qazanırsan. Amma bu nə qədər düzgündür, nə qədər düzgün deyil, özünüz bilirsiniz. Günümüz uğurlu olsun, çörəyiniz, ruzunuz bol olsun. Təşəkkür edirəm ki, mənə vaxt ayırıb videoya baxdınız.